Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona kadar izleyin ki, ekstra haberlerde görebilirsiniz. İndi isə xəbərə keçək. Türkiye'nin Konya şəhərində fahişəliyə karşı keçirilən əməliyyat nəticəsində 3 azərbaycanlı kadın saxlanılıb. Milli Az Qafqaz İnfo'ya istinadən xəbər verir ki, polisin təşkil etdiyi əməliyyatda azərbaycanlı kadınları fahişəliyə cəlb edən 2 nəfər də saxlanılıb. Polis bugün səhər saatlarında müəyyən edilmiş ünvanlarda əməliyyat keçirərək Cıbuf və Gini saxlayıb. Polisin məlumatına görə Cıbuf və Azərbaycan vətəndaşları və Gini pul müqabilində kişilərlə cinsi əlaqədə olmağa məcbur ediblər. Şübhəlilər polis bölməsindəki prosedurlardan sonra deportasiya olunmaları üçün Miqrasiya İdarəsinə təhvil veriləcək. Cıbuf isə insan alveri, fahişəlik üçün yer təmin etmə və vasitəçilik maddəsi ilə məhkəməyə çıxarılacaq.